Carinin yanvar-noyabr dövründə 1 milyon 890 mindən çox əcnəbi vətəndaş ölkəyə gəlmişdir. Bu ölkələrin əsas payı Rusiya, Türkiyə, İran, Hindistan, Gürcüstan, Pakistan, Özbəkistan, Qazaxıstan kimi ölkələrin payına düşür. Ümumiyyətlə baxsaq, əvvəlki ilin eyni dövrlə müqayisə edildikdə 30% artım vardır. Təbii ki, pandemiyadan əvvəlki dövrü biz müqayisə etsək, görərik ki, hələ də ümumi bərpa prosesi tam yekunlaşmayıb. Ancaq bəzi ölkələr var ki, artıq bu ölkələr nəinki əvvəlkindən müqayisədə, hətta pandemiyadan əvvəlki dövrlə müqayisədə tamamilə bərpa prosesini yekunlaşdırıb və artım müşahidə edə bilirik. Bunlara daxildir Türkiyə, Özbəkistan, Qazaxıstan kimi ölkələr var ki, bunlar kifayət qədər artım müşahidə edirlər və bunlardan əlavə Pakistan da artan bazarlar arasındadır. Ümumi turizm xərclərinə baxsaq isə mən daha müsbət dəyərləndirərdim. Çünki 2019-cu ilə müqayisə etsək, turizm xərcləmələrində bəli, azalma gəlmə sayı ilə müqayisə etdikcə bu azalma daha azdır, yəni bu boşluq daha azdır. Lakin eyni zamanda daxili turizm burada ön plana çıxır. Daxili turizmdəki turist xərcləmələri həm turist səfərlərinin sayı artmışdır, həm də turizm xərcləmələri kifayət qədər artmışdır. Bunun nəticəsində ümumi turizm xərclərinə baxsaq, 2022-ci ilin 9 ayına müqayisə etdikdə cəmi turizm xərcləmələri 60%, 2019-cu ilin 9 ayla müqayisə etsək isə 6% artım müşahidə edilir.